Gəncədə Vətən müharibəsi şəhidlərinin xatirəsinə ağac əkilib. Şəhərin Heydər Əliyev park kompleksində Gənclər evinin qarşısında keçirilən aksiyada Gəncə şəhər icra hakimətinin başçısı Niyazi Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Zəki Özdürk, idarə və müəssisələrin əməkdaşları, ziyanlar və ictimaiyyət nümayəndələri iştirak edib. Aksiyada simvolik olaraq 2783 şam və digər həmişə yaşıl ağaclar əkilib.